vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə ASTV xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Ermənistanın sərhəddə törətdiyi məqsədli təxribatlar dayanmaq bilmir. Azərbaycan ordusunun mövqeləri atəşə tutuldu. Azad olunan torpaqlarımızdan daha 69 min aşkarlandı. 457 hektar ərazi tam təmizləndi. Varşava Böyük Kahinlər Seminariyasının heyəti Gəncə şəhərinə səfər etdi. Erməni terrorunun qurbanları yad olundu. Laçında 33 min hektardan çox əkin sahəsinin suvarılması təmin edildi. İndi isə ətraflı. Ötən gün axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Çəmbərək rayonunun Cil və Görüs rayonunun Xanazax yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Gədəbəy rayonunun Nova İvanovka və Laçın rayonunun Hüsülü yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bundan başqa Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində olan qeyri-qanuni Erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Kəlbəcər rayonunun Ağqaya yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələri atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. İşğaldan azad olunan ərazilərdə daha 69 mina aşkarlanıb. Mina təmizləmə agentliyinin məlumatında bu barədə bildirilib. Sentyabrın 5-dən 10-una dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 49 piyada əleyhinə, 20 tank əleyhinə mina və 120 partlamamış hərbi sursat aşkarlanıb. 457 hektar ərazi təmizlənib. Varşava Böyük Kahinlər Seminariyasının heyəti Gəncə şəhərinə səfər edib. Xarici din xadimləri Gəncədə erməni terroru nəticəsində həlak olan dinç sakinlərin xatirəsini almaq üçün raket zərbələrinə məruz qalmış əraziyə gəlib. Qonaqlara Ermənistanın beynəlxalq hüququn norma və prinsiplərini pozaraq Azərbaycanın dinç əhalisini qəsdən hədəfə almaqla yaşayış məntəqələrini ağır artilleriyadan atəşə tutduğu haqda məlumat verilib. Qeyd olunub ki, Ermənistanın Gəncədə törətdiyi hərbi cinayət nəticəsində uşaq, qadın və yaşlılar dolmaqla 26 nəfər həlak olub, 175 nəfər yaralanıb. Çoxsaylı mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Həmçinin bildirilib ki, 20-dən artıq ev tamamilə dağılıb, 100-dən artıq ev və bir o qədər də obyektdə ciddi ziyan dəyib. Çetvərtəy dən. Bu bizim Azərbaycana dördüncü səfərimizdir. Hesab edirik ki, buranı gəlib görmək çox vacibdir. Çünki biz nəyisə öz gözlərimizlə görəndə nə baş verdiyini daha yaxşı anlayırıq. İnternetdə yayılan məlumatlar kifayət etmir. Dua edirik ki, belə hadisələr, ümumiyyətlə müharibələr təkrarlanmasın. Ötən həftə daha 130 şəhid ailəsi üzvü və müharibə veteranı özünə məşğulluq proqramı çərçivəsində mal və materiallar formasında aktivlərlə təmin olunub. Dövlət Məşğulluq Agentliyinin məlumatına görə, biznes planlarına uyğun verilən aktivlər hesabına onlar müxtəlif iqtisadi fəaliyyət növləri üzrə kiçik bizneslərini yaradıblar. Ümumilikdə bu ilin ötən dövründə proqram çərçivəsində 1948 şəhid ailəsi üzvü və müharibə veteranına aktivlər verilib. Dövlət Sosial Müdafiə Fondu ilə Türkiyə və Azərbaycan İş Adamları və Sənayeçilər İctimai Birliyi Qardaş Ailə layihəsinə başlayıb. Layihə 44 günlük vətən müharibəsində şəhid olan qəhrəmanlara həsr edilib. Azərbaycanda fəaliyyət göstərən Türk İş Adamları Dövlət Sosial Müdafiə Fondu ilə birgə 44 şəhidin ailəsi ilə görüş keçirəcək. Məqsəd şəhid ailələrinə sosial, maddi və mənəvi dəstək göstərməkdir. Layihə çərçivəsində ilk olaraq nümayəndələr oktyabrın 1-də Murovdağ istiqamətində gedən döyüşlər zamanı şəhid olan mayor İlkin Əhədzadənin ailəsi ilə görüşərək onların sosial vəziyyətini öyrəniblər. İlkin Əhədzadə prezidentin sərəncamları ilə vətən uğrunda Kəlbəcərin azad olunmasına görə və igidliyə görə medalları ilə təltif edilib.
Bu layihə çərçivəsində dediyimiz kimi ailənin bir sıra görüşləri olacaq. Bu görüşlər eyni zamanda dövlət rəsmiləri və qeyri-dövlət sahəsində çalışan şəxslərin də görüşləri planlaşdırılır. Bu silsilə xarakterli bir layihədir. Səfər müddətində 4 gün müddətində ailənin müxtəlif görüşlər keçəcəyi qeyd etmək istərdik. Bu görüşlər çərçivəsində aidiyyatı üzrə sosial sahə ilə məşğul olan şəxslərlə görüşlər də nəzərdə tutulub. Laçın rayonundakı əkin sahələrinə suyun maneəsiz axınını təmin etmək məqsədilə kanalların lildən təmizlənmə işləri aparılır. Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə rayonun 18510 hektar suvarmaya yararlı sahələri mövcuddur ki, onlardan 12600 hektarında kənd təsərrüfatı əkinlərindən istifadə olunur. Rayon Qarqar çay və Kür çayları əhatəsindədir. Suvarma suyu öz axını ilə Qarabağ-Laçın qayğı kanalından və mexaniki üsulla Kür çayından qaldırılaraq əkin sahələrinə verilir. Rayon ərazisində 17 ədəd nasos stansiya mövcuddur. Bu ilin yanvarından nasos stansiyaları vasitəsilə 33190 hektar əkin sahəsinin suvarılması təmin edilib. Bakı Şəhər Təhsil İdarəsi valideynlərə müraciət edib. Müraciətdə bildirilib ki, 2022-2023-cü tədris ili üçün yeni məktəbli formalarının alınması məcburi deyil. Yeni məktəbli forması ala bilməyən şagirdlər ötən tədris ilindəki geyimlərindən istifadə edə bilərlər. Məktəb rəhbərlərinin yeni məktəbli formalarının alınması ilə bağlı şagirdlər və ya valideynlər qarşısında hər hansı ciddi tələb qoyması yol verilməzdir. Yeni dərs ili üçün valideynlər yalnız könüllülük əsasında övladlarına yeni məktəbli formaları ala bilərlər. Yeni məktəbli forması almayan şagirdlər isə məktəbə əvvəlki məktəbli geyimində və ya sadəcə ağ köynək, qara, tünd göy şalvar ətəkdə gələ bilərlər. Məktəb direktorlarının bütün bu məsələləri nəzərə alması və diqqət mərkəzində saxlaması zəruridir. Öz seçim əsasında qərar verən valideynlərin yeni məktəbli formalarını Bakı tikiş evindən alması da mütləq deyil. Məktəb rəhbərləri tərəfindən valideynlərə yeni məktəbli formasının alınması ilə bağlı hər hansı bir məcburi yönləndirmə olarsa, valideynlərdən Bakı şəhəri üzrə təhsil idarəsinin 146-1 çağrı mərkəzi vasitəsilə anonim olmadan məlumat vermələri xahiş olunur deyə müraciətdə qeyd olunur. Ali təhsil müəssisələrinə qəbul olunan abituriyentlərin qeydiyyat müddəti bugün saat 23:59-da başa çatır. Dövlət İmtahan Mərkəzindən verilən məlumata görə artıq 48045 nəfər portalda qeydiyyatdan keçmək üçün müraciət edib və onlardan 45712 abituriyentin müraciəti yoxlanılaraq təsdiq olunub. Digər müraciətlərin yoxlanılması da davam edir. Xatırladaq ki, ali təhsil müəssisələrinin boş qalan yerlərinə qəbul olunan abituriyentlərin qeydiyyatı isə bugün saat 12-də başlayıb, sentyabrın 19-u saat 23:59-a da yaparılacaq. Bundan əlavə tam təhsil bazasında orta ixtisas təhsil müəssisələrinə qəbul olunanlar sentyabrın 21-i saat 23:59-a dək qeydiyyatdan keçməlidirlər. Müəyyən olunan müddətdə qeydiyyatdan keçməmək abituriyentin müvafiq ixtisasa yerləşdirilmədən imtina etməsi kimi qiymətləndiriləcək və onun qəbul haqqında əmri ali təhsil müəssisəsinə göndərilməyəcək. Yeni tədris ilinin başlanmasına sayılı günlər qalır. Yolu təhsil müəssisələrindən keçəcək hər kəs yeni dərs ilinə son hazırlıqları görür. Məktəb binaları da müasir tələblərə uyğun qurulur. Belə təhsil ocaqlarından biri də Qazaxdakı Humanitar və Təbiət Fənləri üzrə Məktəb Liseydir. Lise üçün yeni bina tikilir. Şagirdlərin sevincinin həddi-hududu yoxdur. Çünki məktəbimizdə yeni dərs otaqları, müasir laboratoriya kabinetləri, geniş idman zalları və zəngin kitabxanalar yaradılır. Bu sadəcə bizlərin sevincinə səbəb olmuşdur. Nərgiz Həbibova bu sevinci yaşayan Qazax Mehdi Hüseyn adına Humanitar və Təbiət Fənləri üzrə Məktəb Liseyin 700 şagirdindən biridir. Dövlət başçısının sərəncamı ilə inşa edilən Liseyin yeni binasında artıq son tamamlama işləri aparılır. Binanın daxilində taxta polun vurulması, kafel metlakın vurulması, malyar işinin tamamlanma işləri yekunlaşmaq üzrədir. Məktəb binasının xarici sahəsində bir ədəd açıq tipli idman meydançası, bir ədəd qazanxana, nasosxana və iki ədəd su anbarı nəzərdə tutulmuşdur.
2008-ci ilə kimi internat kimi fəaliyyət göstərən məktəb liseyinin əvvəlki binası 1935-ci ildə inşa olunub. Məktəb binasının istismar müddətini başa vurması tədrisin keyfiyyətinə mənfi təsir göstərirdi. Yenilənən bina ilə isə təhsil ocağına yeni nəfəs gələcək. ...700 şagird yerlik Qazaq şəhər Mehdi Hüseyn adına humanitar və təbiət fənləri üzrə məktəb liseyin yeni binası 4 mərtəbə 4 korpusdan ibarətdir. Tikintisi davam edən məktəb liseydə yeni müasir sinif otaqları, fən kabinetləri, kitabxana ilə yanaşı, qapalı və açıq idman meydançasının da inşası həyata keçirilmişdir. Bir sözlə, yeni binada şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait yaradılacaq. Yeni bina şəhərin görünüşünə də xüsusi rəng qatacaq. Mənim şəhidim bu məktəbdə təhsil almışdır. Hal-hazırda onun iki evladı da bu məktəbdə təhsil alır. Mən bir nənə kimi bu evladlarımın bu məktəbdə təhsil alması üçün çox sevinirəm. Müasir tələblərə cavab verən, laboratoriyalarla təmin olunan gözəl bir məktəbin yaranması, inşa olunması bizi sevindirir. Humanitar və təbiət fənləri üzrə məktəb liseyin yeni binası ilin sonunda istifadəyə veriləcək. Al-Məmməd Nəbiyev, Sabir Bilalov, ASTV Xəbər. Davam edirik. Ukrayna tərəfi cəbhədə yeni uğurlar qazanıldığını bildirir. Bu dəfə Rusiyalı hərbiçilərin Luqanskı tərk etdiyi açıqlanıb. Bu arada münaqişə tərəfləri danışıqlar aparılmasının mümkünlüyü məsələsinə aydınlıq gətirib. Rəsmi Moskva Rusiya ilə Ukrayna arasında danışıqlarla bağlı Prezident Vladimir Zelenskinin son açıqlamasına münasibət bildirib. Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov iki ölkənin dövlət başçılarının görüşü üçün ilkin şərait olmadığını deyib. Hazırda danışıqlar üçün heç bir perspektiv görmürük, deyə Peskov vurgulayıb. Xatırladaq ki, bir qədər əvvəl Ukrayna Prezidenti Vladimir Zelenski CNN-ə müsahibəsində hazırda Rusiya Prezidenti Vladimir Putinlə danışıqlar aparmağı planlaşdırmadığını bəyan edib. O, Ukraynanın əsas məqsədinin bütün ərazilərin geri qaytarılması olduğunu bildirib. Bilirəm ki, bəzi dövlətlər bizi Minsk prosesinə sövq edir. İstəyirəm, hamı başa düşsün ki, diplomatik həll və Minsk 2, 3, 5, 10 ayrı-ayrı məsələlərdir. Deyən Zelenski, Minsk prosesinin boş kağızdan ibarət olduğunu vurgulayıb. Ukrayna prezidenti hələ ki Rusiya tərəfdən konstruktiv dialoqa getmək istəyini müşahidə etmədiyini qeyd edib. Vladimir Zelenski bildirib ki, danışıqlara yalnız Rusiya qoşunları Ukrayna ərazisindən çıxarılandan sonra başlamaq olar. Bu arada Rusiya hərbçilərinin Luqansk vilayətində dislokasiya yerlərini tələsik tərk edərək regionun içərilərinə doğru və ya Rusiya ərazisinə keçdiyi ilə bağlı məlumat yayılıb. Vilayət hərbi administrasiyasının rəhbəri Sergey Qaydayı bildirib ki, Luqansk vilayətində Rusiyalı hərbçilər ailələri ilə birlikdə Svatova şəhərini tərk ediblər. Onların bir qismi Rusiya ərazisinə keçib. Qaydayı təxliyənin mütəşəkkil qaydada aparılmadığını qeyd edib. O təcili təxliyəni Ukrayna Silahlı Qüvvələrinin əks hücum əməliyyatları ilə əlaqələndirib. Yeri gəlmişkən, Rusiya Federal Təhlükəsizlik Xidmətinin yaydığı məlumata görə son sutkada Donetsk və Luqanskın 17 mindən çox sakini sərhədi keçib. Ötən həftənin əvvəlindən 116 min nəfər Rusiya ərazisinə daxil olub. Fərdə Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.